25 il əvvəl baş verən hadisənin qurbanlarının və şəhidlərinin dəfn olunduğu şəhidlər xiyabanını insanlar artıq bu gündən ziyarət etməyə başlayıb. Hal-hazırda əməkdaşımız Elgiz Ənəbili də şəhidlər xiyabanındadır. O bizə son məlumatları çatdıracaq. Salam Elgiz, buyur, söz səndədir. Bəli, nəzrin salam. Deməli, siz özünüz də yəqin kadrlardan da gördüyünüz kimi artıq insanlar şəhidlər xiyabanına axışırlar və durmadan müxtəlif təşkilatlar, müxtəlif belə desək, yəni müəssisələrdən insanlar gəlirlər, şagirdlər, müəllimlər, onlar deməli şəhidlərin qəbirləri üzərinə gül dəstələri qoyurlar, təşkilatlar, müəssisələr əkililər gətirirlər və qeyd edim ki, tamamlanma işləri tam olaraq başa çatdırılıb artıq, yəni demək olar ki, işlər qalmayıb və həmişə olduğu kimi xiyabanın girişində olan deməli kompozisiya da artıq hazırdır, gül çiçəklərdən ibarət olan kompozisiya da artıq hazırdır və mən əlavə bir məlumatı xatırlatmaq istəyirəm. Çünki sabahdan etibarən, səhər saatlarından etibarən insanların axını daha çox olacaq faciənin il dönümü günü. Ona görə də bir çox küçələrdə artıq Bakı Şəhər Baş Polis İdarəsi elan elədiyi kimi bir çox küçələrdə tamamilə bağlanacaq və nəqliyyat vasitələrinin girişi tam olaraq məhdudlaşdırılacaq, dayandırılacaq. Ona görə mən həmin küçələrin adlarını sadalamaq istəyirəm. Həmin küçələr deməli bu Mikayıl Müşfiq küçəsi və Hüseyin Cavid prospektinin kəsişməsi, Mikayıl Müşfiq dairəsi və Mətbuat prospektinin kəsişməsi, Mehdi Hüseyin küçəsi, teatr binasının qarşısından, Milli Məclisin inzibati binasının arxa hissəsindən Parlament prospekti, Şəhidlər xiyabanı istiqamətində bütün nəqliyyatın vasitələrinin hər birinin istiqaməti tamamilə dayandırılacaq və giriş olmayacaq. Ona görə də istər Bakı Şəhər Baş Polis İdarəsi, istər digər qurumlar da həmin insanların həmin nəqliyyat vasitələrindən, şəxsi nəqliyyat vasitələrindən istifadə etməməyə çağırır və alternativ yollardan istifadə etməyə dəvət edir. Nəzrin. Təşəkkür edirəm Elgiz. Bu Elgiz Nəbili idi. O bizə Sabah xanım mərasimlərinin keçiriləcəyi Şəhidlər xiyabanından ən son məlumatları çatdırdı.